Bir neçə il əvvəl qız hara, futbol hara deyə düşünən valideynlər çoxluq təşkil edirdisə, bugün artıq qızlardan ibarət futbol komandaları keçirdikləri oyunlar qazandıqları uğurlarla seçilirlər. Bu dəfə Şəkinin qızlardan ibarət futbol komandası ilə Bakının təhsil komandası arasında yoldaşlıq oyunu keçirilib. Oyun Şəki şəhər stadionunda baş tutub. Qarşılıqlı hücumlar şəraitində keçən maçda hesab açılmayıb. Qeyd edək ki, təhsil komandası Şəkidə təlim məşq toplanışındadır. Komanda təlim məşq toplanışı çərçivəsində yoldaşlıq oyunlarında da qüvvəsini sınır. Bildiyiniz kimi bugünkü oyunumuz bizim deməli, Bakı Təhsil Məktəbinin futbolçusu ilə yoldaşı görüş xarakteri daşıyırdı. Çox maraqlı oyun keçdi. Deməli, bizim qızlarla təhsilin oğlanları bərabərliklə 0-0-la oyun qutardı. Çox maraqlı idi. Yəqin ki, bir qadın bizim valideynlər də maraqla izləyirdi oyunları. Yəni, həm də bizim çempionat qabağı yoldaş görüşləri mütləq bizə lazımdır ki, belə oyunları biz tez keçiririk. İstər oğlanlarla, istər başqa klub komandaları ilə.